Mən bura qalxanda heç bilmirəm nə olacaq, nə edəcəyəm. Baxıram kətana, rənglərə. Bir də görürəm ki, nəsə alındı. Elə bir ki, mən bunları mən eləməmişim heç. Kimsə mənim əlimlə ya ruhumla işləyib. Rəssamlıq belə bir şeydir. Yəni, şeir kimidir də, şeir, musiqi, gəldi yazırsan, gəldi işləyirsən. Hər il liliyalar açanda, o solunca 5-6 dənə liliyalardan etüdlər edirəm. Bir dənə də şeyi başa düşürəm ki, o oradan gəlir, yuxarıdan gəlir o. Onu mən yalvarıram ki, yuxarıdan qurtarmaz. Rəssam kimi də mən indi elə bir haldayam ki, mənim üçün çox önəm verən, yəni rəngdir, rəng çalaqlarıdır, teksturalardır. Yəni, mən həmişə bilirəm ki, rəssamlıq qan yaddaşına bağlıdır da. Rəng bizdən asılıdır o. Bədayətən gəlir, rəsmlər alınır. Çünki onu heç bir cür proqramaya salmaq olmur. Mən ziyalı ailəsində anadan olmuşam. Demək, anam həkimi idi mənim. Atam da tabaraved idi də. Çox belə şeirpərəst idi. Həmişə dostluq elədiyi adamlar şairlər idi, rəssamlar idi. Sənəti sevən adam idi mənim atam. Bizim Peromayski'də yuxarı məhəllədə evimiz var idi. Atamın da bir dənə adlı otağı var idi. İki dostları gələndə orada otururdular biz. Uşaqlar, anamız girmirdi ora, heç kəs girmirdi, anam, nənəm. Bir gün gəlib gördüm ki, içərdən ses gəlir. Mənə dedi ki, Nadir, gəl tanış ol, bu bilsən kimdir? Bu Əliağa Vahiddir, yadında saxla. Deyir, ged anova deyinən ki, biraz isti xörək pişirir, bizi üçün düzəltsin, getirib gələrsin. Gördüm, bunlar oturublar, bir dənə araq var stolun üstündə. Bir dənə də limon doğrayıblar, onu yarayacaq, içiblər. Mən gedib gələnəcən gördüm ki, yoxdur, bir şüşədə qoyum ortalığa. Yola salır onu, həyətdə düşürür, bir ikinci mərtəbə. Yola saldıq, getdi. Deyir, Nadir, bu bilirsən kimdir? Deyir, bu böyük şair deyə. Bunun hər misrası qızılla yazılmalı deyə. Mən üç il işəyə girəndə, Əzim Əzimzadə o vaxt 3 il işəydi. Gəldim sevincə anama dedim ki, mama, mən sən bu il girdim, Əzim Əzimzadəyə girdim. Mən öpdü qucağı, təbrik elədim. Axşam atam gəldi işdən. Atama dedi ki, Mirəli, oğluğu təbrik elə, rəssamlıq məktəbinə girib. Gördüm belə biraz ciddi oldu da. Deyir, sən özün sevmisən də bu sənəti, özün seçmisən də. Dedim, hə, özüm. Deyir, özü yıxılan ağlamaz. Bu sənətdə pul yoxdur, onu bil. Elə də oldu, ömrü boyu mən çapalamışam pulsuz. Çox əziyyət çəkmişəm pulsuzluqdan, çox. Мальчик, нравится, как баба нарисовал? Нравится? Иди сюда, подскажи, пожалуйста. Понравилось, как baba рисует? Yaradıcılıq da gözəl bir xoşbaxtlıqdır da, insana verilib də. Misal üçün, mən elə hesab edirəm ki, rəssamlardır, şairlərdir, musiqiçilərdir, ən xoşbaxt adamlardır.
Çünki onlar təmiz bulaqdan su içirlər, təmiz qaynaqdan. Чего-то не хватает? Нет. Чего не хватает, скажи. Листья. Лягушки не хватает. Нет, Нарисовать листья не хватает. Надо зеленый цвет. Зеленые листья осенью бывают. Да. Biz o vaxtları cavan rəssamlar idi, gəlirdik, iş getirirdi Rəssamlar İttifaqına, sərgiyə bizə deyirdilər, bunlar əgri-ügri çəkənlər deyə bunları rədd edin. Bıraxmırlar bizi sərgi. Bunlar əgri-ügri çəkənlərdir. Amma biz indi o vaxtları çalışırdıq ki, yenəsə yaradıcılıqda yenilik eləyək də, yaxşı izlər qoyaq, yenilik eləməyək. Amma qəbul eləmirdilər də bizi. 3-4 il mən Rəssamlar İttifaqına girə bilmədim. Mənim rəssam kimi yaxşı dostlarım var idi. Mənə mənəvi atalıq eləyən Qorxmaz Efendiyev var idi. Mənim ruhi atam idi, mənəvi atam. O mənə çox kömək edib, rəssamlığı dərk eləməkdə, yəni ki, yaradıcılıqda çox gözəl məsləhətlər verirdi. Mənə nəsə çox hesablaşırdı mən rəssam kimi. Cavad deyirdi ki, Mircavad rəhmətli. Deyir, Nadir, görürsən mən bu qədər işləyirəm, bu qədər işləyirəm. Bu məndən güclü deyə, bu sənət məni aparır, məndən güclüdür bu sənət. O deyirdi ki, kim ki mənim yanıma gəlir, Rəssamlar İttifaqına gedməsin. Bir dənə qadın onu sevdi, Luba. Akas o, onların məhəlləsində böyüyüb, o çıqan qızı idi. O gəldi, Cavadı burada tapdı, dedi ki, mən uşaqlıqdan sənə var olmuşam. Bəs mən istəyirəm ki, biz bir yerdə səhnəyə qalmaq istəyirəm də. O dedi ki, əgər sən mənə Qobustuna gedib gəlsən, ayaq yanmır, mən səni alaram, gəlməsəm. Yaradıcılıq da elə idi, yaradıcılığı dəhşəti. Onun işlərinin çoxsu İncəsənət Muzeyindədir indi. O vaxt Luba ilə sağ idi, indi keçən il rəhmətə getdi. Kirgiziyanın böyük bir yazıçısı var, Çingiz Aytmatov. O Bakıya gələndə Luba xəbər tutur ki, o Bakıdadır, Luba Cavadın arvadı. Cavad da ki, infarkt keçirmişdi də. Gedir Qastinsaya qapısını döyür ki, biz sizin kitablarımızı okumuşuq, bilirik də siz necə bir dahi yazıcısınız. Amma mənim yoldaşım gözəl rəssamdır, amma infarktdan ölür. Biz istəyirik, gəlib heç olmasa siz ona bir təsəlli verəsiniz, görəsiniz də necə rəssam var. O da Luba'ya deyib ki, mən sabah saat 5-də sizdəyəm. 5-də deyir, zəng basıldı, girdilər içəri bir 20 nəfər. Bunların da 2 otaqlı kvartirası. Cavad doğubdu ki, bunlar bu qədər adam hardan. Luba dedi ki, mən çağırmışam. Bu sənin sevdiyin yazıcıdır, Çingiz Aytmatovdur. Çingiz görüb ki, belə bir dəhşətli rəssam var da, gözəl bir sənətkar var. Ondan sonra onun üçün sərgi təşkil elədi İssakulda. Sonra Mircavad üçün Moskvada sərgi təşkil elədi o. Sonra onu deməli Qallandiyaya yolladılar səfir Çingiz. O Cavadı da apardı, orada onun üçün masterskoy aldı, ev aldı, galeriya aldı. O Luba gedib o Çingiz o gün getirməsəydi, Cavad infarktdan ölüb gedəcəkdi. Mən cavanlıqda çox arzu edirdim ki, şimalı görüm, soyuqları, buzları görüm. Elə də qismət oldu ki, mənə bir oğlan oxuyurdu Moskvada. Onun qardaşı ekspedisiyanın böyüyü idi. O nəsə danışdı mənə, dedim ki, məni də yazdır da. Dedi, düz deyirsən, mənə də yazdır o komandaya.
Geldim Murmansk'da her iş kesiyor. Ben birinci. 3-4 günden sonra biz hamımız yığıldı orada, komanda. İyi, yavaş yavaş tərpəndi. Deməli, Vaygaç adasını keçdik. Karskiy var, onlar, sonra buzlar başladı. 2 ay o buzlarla biz getdik, çıxdıq. Novo Zemlya'da biz düşdük. Ekspedisiyanın yarısı qaldı orada. Sonra biz getdik Dikson, Çelüskin adasına, yarımada. Oradan mindik itlərin upraşkasına getdik Yamalayıca. Ekspedisiyanın proqrammasında var idi. Bütün şimalı mən gezmişəm də. Deməli, çox gözəl səyahət idi. Cavanlıqda adam fikirləşmirdi, soyuğu zadı heç nə təsir eləmirdi. Ancaq getmək, o gözəllikləri görmək. Leylavit Okeandakı nağıldır da nağıldır. Onu görmək lazımdır mütləq. Mənim bu zonalı dostum Xudaverdi çox gözəl insan idi. O çoxlu Füzulidən şeirlər bilirdi, sonra rəssamlığı yaxşı dərk eləyirdi, bizi ilə dostluq edirdi rəssamların hamı ilə. Mənim də Emalat xanımla daima gəlirdi, otururdu, söhbət edirdi, rəsmləri müzakirə edirdi, mənə etüdə gedirdi. Çox yaxşı bir gözəl insan idi. Amma hep ki, dünyasını dəyişdi də, mən qaldım, dostum olmadı da bu zona əhlindən. Bu zonadan heç kəs qalmadı mənim üçün. Mən neçə də onun portretini işləmişəm. İkisi, üçü onun ailəsindədir, biri də məndə qaldı bu portret. Çünki mən yadigar özüm üçün bir dənə belə bir portret saxladım. Небесные силы жизни управляют течением времени. Цель бесконечна, мистические обряды счастливой жизни. Первичная материя бессмертия творческого духа, смена дня и ночи, вода оживляет землю. Выходи из мрака к свету, к тому, кто дарует жизнь, и воду истинной веры, вечная любовь обновляет землю. Подойди к подножию трона и в глаза мои войди, белая нить рассвета, и меня за руку возьми. Bu galereya bunun yerliyində belə çox lazımsız ağaclar, belə şeylər bitirdi. Həyəti də eybəcər göstərirdi də. Sonra yoldaşımla məsləhətləşdik ki, bu
Bu bizə nəyə lazım bu elə ağaclar ki, heç bir nə meyvə ağacı, nə bir şey. Buranı biz söktürdük, o ağacları. Qərara gəldik ki, qalereya eləmək. Onu da proyektini neçə gün oturdum, özüm cızdım, şey elədim. Başladım Bismillahla yavaş-yavaş tikməyə, Allahın köməkliyi ilə. Bax, belə bir şey alındı. Bu mənim sərgimdir də. Bundan sonra mən heç yanda sərgi eləmək fikrim yoxdur. Literaturni qazeta idi, jurnal. Orada mənim hərdən bir şeirlərim çıxırdı. Şeirlərim çox idi, dağıntı idi də. Orada yazırdım, yadımdan çıxırdı, burada öyle belə. Sonra fikirləşdim ki, bu mənim şeirlərimi bir yanda bir cəm eləyəm də. Парят поэты над землею, кругом носятся их мечты, верны чистым вдохновением, тогда с прекрасным примирен, род смертным будет искуплен. Гомер, божественный певец, ты возвращаешь нас к природе, вас полюбил небесный гений, великий в храме бытия, тебя похитил в забвение. И я бы разлил себя в просторах вселенной, бездну туда, сквозь тучи летел, крылатый перун. Все скорби сожгу земные, спасение ищет дух поэты, и как бы нырял в океане светил, и как бы себя во вселенной разлил. Yaradıcılığı insana yaşa dolduqca açılır, yaşa dolduqca insan dərk edir yaradıcılığın qiymətini. Cavanlıqda insan belə də, insan rəssamlığı çox dərk eləmir də. Yaşa dolduqca insan püxtələşir. İnsan rəssam kimi cəmləşməlidir. Yaşa dolduqca bir şəxsiyyət kimi alınmalıdır da, alınmalıdır şəxsiyyət. O da zaman lazımdır da.
coğrafiyada mənim deməli anamdır. Anamın anasıdır, nənəmdir. Bu da atamın anasıdır. Nənə, o da nənədir. 2 dənə nənə, ana, bir də mənim kiçik qardaşım Qabildir. Bu mənim atamın anası Gülbacı nənə. Mənə qəribə münasibəti var idi. Mən misal üçün evlərdə ad günü zad olanda ailədə qazanın başında o cırardı da, yəni xoreo paylayardı. Mənə deyirdi ki, Nadir, bu nimçəni verirəm sənə özün ya. Deyirəm, nə üçün eyni nimçə də açdı üstündə qarası. Deyir, yox, özün yəndə biləcəksən, özün apar yiy orada. Deyirəm, yaxşı, gedib yəndə görürdüm ki, altına da qara qoyub mənimsə, üstünə biraz düyü töküb, üstündən gənə qara qoyub. Benə nənə məni çox istəyirdi, Gülbacı nənə. Bu da mənim anamın anasıydı, xanım xala, o da bir şeydə, bir kravatda yatırdı, böyle uşaqlığı da qorxurdu. Gülbacı, bu da mənim xanım xala nənəm idi, anam. Qabil də qardaşım bu yaxında Moskvada vəfat elədi, onu çətinliklə Bakıda getirdim, dəfn elədim. Belə. Biraz da mən öz həyat yoldaşımla danışım. Çünki o da mənim bir qismətim idi. O ilə rəssamlıq məktəbində 5 il bir yerdə oxumuşduq. Ondan sonra biz Leningrada getdik. Sonra orada yaxınlıq elədik, gəldik, burada evləndik. O mənim üçün bir mələk kimi bir qadın idi də. Ömrü boyu bir yerdə yaşamışıq, bir dənə bir-birinə inciliyimiz olmayıb, ya bir... O mənim muza, ilham pərisi idi də mənim üçün. Çox gözəl insan idi, gözəl də rəssam idi. 2 uşağımız var idi, nəvələrimiz var. Qızım rəhmətə getdi 11-ci ildə. Oğlum qalıb. Amma bu ildə yoldaşımı itirdim də. Mənim nə oldu ona? Şnitke bir yaxşı kompozitor vardı, Şnitke. Ondan soruşdular ki, çok premiyalar almıştı. Dediler ki, sizin yani yaradıcılığı metodu nədir deyir. Deyir, heç nə bir sadə bir şey. Gəlirəm o işlədiyim bir kabinetə, otururam. Özümə bir dənə sual verirəm. Musiqi sualı da. Akşamacan çalışıram ki o sualın cevabını verim. Eğer o sual verilirse məndə, yani yaradıcılıq alınırsa, deməlisə mənim bu günüm batmadı, yani bir şey elədim. Elə bir gözəl ifadədir, elə deyir. Bir dənə sual verirəm, axırda da onun cevabını alırım. Günün axırında. Mən də elə, yani gələndə bura bilmirəm ki, nə edəcəm, nə olacaq. Amma burada nəsə alınır da, burada nəsə mənim ruhum açılır, əlim açılır.